Salam aleyküm hörmətli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizlər üçün Sabunçu it bazarına gəlmişik. Zəhmət olmasa videoları bəyənək. İzlənmələrimiz normal şəkildə gəlir, amma bəyənlərimiz dəhşət dərəcədə azdır. Yəni, izləyən hər bir kəs videonu bəyənsin, zəhmət olmasa. Sizlər üçün qiymətləri maraqlanacaq inşallah. Allahın izni ilə bütün heyvanları çəkməyə çalışacağıq. Nə balalardır bunlar qardaş? Labrador balalardır. Erkək dişilikləri? Erkək də var, dişi də var. Neçə günlüklər bunlar? Martın biri doğulublar. Qiymətləri nədir bə? Bir dənəsi 40 manat. Bir dənəsi 40 manata. Nömrə deyilsin satmaq üçün. YouTube'a yerləşdirdim. Nömrə deyil satmaq üçün. Bazar olsun. 10 aylıq pudeldir. 10 aylıq pudeldir. Erkək dişidir. Dişidir. Qiyməti nədir? Qiyməti 150 manat. 150 manata. Nömrə deyək. 070 070 291 291 95 95 90. İstəyən 90. çəkilibdir. Yəni şəkil video istəməsin. Ətraflı görsün. Ha, ətraflı görsün, hə. Ciddi olan zənglə əlaqə saxlasın. Ciddi olana zəng edib əlaqə saxlaya bilərlər. Nemes qafsarka. O satılır zaten, böyük satılır. Böyük satılmır, balları satılır. Analar da bu, hə? Analar da. Analarıdır. Ataları qara olub. Ataları qara olubdur. Balaların hamısı qaradır. Hamısı erkək. Hamısı da erkəkdir. Hamısı da erkəkdir. Neçə aylıq, neçə günlük balalar? Ayın 11-i 2 ay olacaq. Ayın 11-i 2 ayları olacaq. Nömrə deyilsin satmaq üçün? 050 050 313 313 01 24 01 24. İstəyənlər olsa əlaqə saxlasınlar. Ərazi olaraq hansı ərazidə saxlayırsınız? Koroğlu. Koroğlu tərəfdə. İki dənə qəşəng heyvan var burada. Bunların sortu nədir palovdası? Alabaylar. Qəşəng. 11 aylıqdır, küçükdür. Erkəkdir. Qiyməti nədir onun qardaşım? 1000 manata. O da sizindir. Dişidir o da. 400 manatdır. Onun neçə yaş var bə? 3 yarım. 3 yaş yarımdır. Bala da verib də. Bala verib də o. Bir dəfə bala alıbdır qardaş. Nömrə deyil satmaq üçün? De. 055 055 946 73 73 72. İstəyənlər olsa əlaqə saxlasınlar. Ərazi olaraq hansı ərazi saxlayır heyvanları? Məhəmmədi. İstəyənlər olsa qardaşlarla əlaqə saxlaya bilər. Bir dənə qoşa göstərər razılaşmaq olar da yəqin ki, qiymətdə. Olar, olar. Hə, qiymətdə razılaşmaq da olar. Bunun neçə hündürlüyü nə qədər? Neçə volkadır bu? 85. 85. Qəşəngdir. O viti balalardır bunlar. Bunlar pinçə gedir, nə gedir bunlar? İkisi sektordur burada. Sektor, hə. Yatanlar da bu. O biri oradadır, biri də budur, hə. Bunlar quçarlar. Qutqarlardır bunlar da. Erkək dişilikləri? Bir dənə erkəkdir, bu o yatan quçar. Hə, bu erkəkdir. Allah razı olsun. O birisi dişidir. O bitləridir. Qiymətləri nədir bunların? 150. 150 manata. Yaşları nə qədərdir? 2 ay yarımlıqdırlar. 2 ay yarımlıqdırlar. Balalar. 2 ay yarımlıq balalardır. Nömrə deyil satmaq üçün? 051 051 353 353 56 57. 56 57. İstəyənlər olsa əlaqə saxlasınlar. Ərazi olaraq hansı ərazi saxlayırsınız? Suraxanlı. Ona birini qaldıraq bir göstərək, imkan varsa əgər. İridirlər ha. Erkəkdir. Əla. Yetməsə eləyər, əla. Bir yana buraya gel, buraya gel. Ay şimdi lazım göreyim vurma, lazım gör. Bana vurmuram ne? Bu video baxırsan, kanala abunə olsun, qala. Ay kardeş, o değil oldu, görsen nervinin adamdır. Mənə bax hala. Abunə olandan sonra like et. Baxıram ha. Elə deyir, elə deyir. Qəşəngdir. Nədir bunun parodası? Bu Volkadavdır, igid meydan kimi. Volkadavdır, çox qəşəngdir amma. Çox iri bir şeydir. Boyu 80, 80, 85. 865-dir. Erkəkdir, 3 yaşı var. Qiyməti 400 manat. Qiymət 400 manata. Nömrəni deyə zəhmət olmasa? 070, 070, 403, 403, 01 41. 01 41. İndi videoda bilməm necə görürsən. Başına boyda da bu. Hə, videoda balaca çıxır. Ha. Ərazi balaxanı idi. Balaxanda. Hə, arxadır, ərazi balaxanı. Hani bu var burada yoxsa yox evdə? Həyətdə var başqa heyvanlar. Bu da zvanokdur. Zvanokdur, dişidir. Din kimi də sən zat tutur. Sən Onu da verərəm. Alan olsa verərəm 60 manat. 60 manata. Yaşı nə qədər bunun? 1 yaş yarım. 1 yaş yarım. Doğmayız. Doğmayıbdır. Çox balaca ləzzətlidir amma. Bu da həmin nömrəyə aiddir. Görürüm. Şey satılır, dişi satılır bu. Dişi yox, balalar. Balalar satılır. Kanqaldır bu. Bəli. Kanqaldır. 18 bala verir. 18 dənə bala veribdi. Qalıbdır 4 dənə. 4 dənə balası qalıbdır. 2 erkək. 2 dişi, 2 erkək. Erkəklər hansılar, dişilər hansılardır? O erkəkdir. Biri budur, Aha. biri də budur. Biri də o birisidir. Bir də erkək budur. Bir də budur. Bunlar da Onlar da dişidir. Bir dənə də dişi onlar. Bunun onda erkəyi nə olub bə? erkəyi də şey yox. Qanqaldır. Nəslində elə bir ki, alabay olub da, 7 nəsil buraxıb. Ha. Hə, amma o da elə bir ki, atası qanqal olub. Bir dənə alabay saxlamışam, bundan çəkdirmişəm. Bundan da elə ki, 18 baladan 2 dənə alabala düşüb. 2 dənə qalan hamısı qanqal kimi düşür. Qanqal, hə. Çünki onun da Vallahi qiyməti nədir bə? 500-ə. Bir dənəsi 500-ə. Olsa aşağı yer. Neçə günlük, neçə aylıqdır onlar? 50 günlük. 50 günlükdürlər. Ayın 15-i olacaq 2 ay. Ayın 15-i 2 ayları olacaq. Nömrə deyirsiniz? 050 050 374 374 77 43. 77 43. İstəyənlər olsa əlaqə saxlasınlar. Hə, Hansı ərazi saxlayırsa ərazi olaraq? Novxanı. Novxanı. Onlarda, onların hündürlüyü də əladır da yəni. Onları vəhşidir. Belə iri dişi çox. Hə. Yaxşı baxmısan, ana haldan düşməyibdir. Bu nədir parodası? Bu parodası nədir? Jack Russell'dır. Erkəkdir. Neçə yaş var bunun? 1 yaşı var. Qiyməti nədir Yasmin? 100 manat. O da sən pudel səndir? Pudel neçədir bə? 100 manata erkəkdir. O da 1 yaşlı heyvandır. Pino Zvanokdur, dişidir. 1 yaş 4 aylıqdır. Ayıq heyvanlar var. Ayıq heyvan, hə, aktiv heyvanlardır qəşəng. Onu da verirəm 100 manat. O da 100 manata. Yəni, burada bir dənə həyat var. Tam təlimlidir. Tam təlimli. Uzaq. Uzaq. Hamısını bilir, təlimlidir. 250 manata. 80 manat verirəm. Bu dişidir, erkəkdir? Erkək. Erkəkdir. O dişini də 200-ə verirəm, hazır cütdədir. Dişi avçarkada, hazır Nemesk avçarkada, hazır cütdədir. Onun neçə yaşı var bu dişinin? 10 aylıq. 10 aylıqdır. Nömrəni də Yalçın. 055 055 340 04 60. 04 60. Hazır dişidir, bala da alır. Bu neçə yaş var idi Yalçın? Bu da 1 yaş 1 aylıq. 1 yaş 1 aylıqdır. Qəşəng erkəkdir, malinos. Əladır. Bunu da yaxından göstərim ki, görəsiniz. Zəhmət olmasa videonu bəyənək. İzləyən hər bir kəs videonu bəyənsin. Sizdən çox xahiş edirik. Kanala abunə olmayanlara kanala abunə olsunlar. Oo, bu da başqa məsələ. Akita. Amerikandır da bu. Erkəkdir. Neçə yaş var daha bunun? İl yarımlıqdır. Qiymət nə deyirsiz daha buna? Qiymət 300 manat. 300 manata. Satmaq üçün nömrə deyirsiniz? İnternetə yerləşdir, YouTube'a yerləşdir. Nömrə deyirsiniz satmaq üçün. Daha nömrə demir. Hər bazar burada deyirəm, hər bazar burada. Bütün itləri sizə görüntülədim, burada olan itləri. Bir iki nəfər qoymağı çəkməyə, onları da çəkməmişəm. Hamısını qalan, hamısını görüntülədim. Kanala abunə olub videoları bəyənməyi unutmayaq. Dəstək olan hər kəsə təşəkkürlər. İnşallah digər videolarda görüşmək ümidi ilə. Özünüzə yaxşı baxın. Zəhmət olmasa əməyə qarşılığı olaraq videoları bəyənək.